YouTube kanalında bizi izleyen izleyicilerimizi salamlayırıq. Şehidler mövzusunu devam etdiririk. Dostlar, Qusarın kentlerini gəzirik, şehid ailelerini ziyaret edirik. Bugün bu məqsədlə biz Qusarın Cibir kəndinə gəlmişik. Cibir kəndi də 2-ci Qarabağ savaşlarında 4 şehid vermiş kentlerden biridir. Ve bu kentdə də 4 ailədə anaların gözü yaşlı, 4 ailədə övladların gözleri yoldadır. Bugün çekip size təqdim edəcəyimiz şehidimiz Nurmətov Çoban Razeddin oğludur. Gidək. Murad, Çoban, Malik, Rafik. Bax, bu igidlərimiz 2-ci Qarabağ uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olublar. Onlar, bax, gördüyünüz kimi yan-yana dəfn olublar. Onların haqqı heç bir zaman ödənilməz. Qanları bahasına bizə 28 il düşmən tapdağı altında olan torpaqları hədiyyə etdilər. Allah bütün şəhidlərə rəhmət eləsin.
hərbiye meyilli idi. Ona göre de özüne öyle şey yol seçip ki hərbi yolu seçip ömrünün axırına kadar deyir orada xidmət edeceğim. Azərbaycana qulluq edeceğim. Özü döyüşkən, cəsur, mərd, geri dönməyən, dediği sözü geri götürməyən cəsur bir əskər idi o. Xidmət edildi illərdə Naxçıvanda 10 il müddətinə xidmət edib, 4 medal layiq görülüb. Nə deyim valla? Döyüşkən oğlan idi o. Bir də fikrimdən elə silinmir ki, onun şəkillərinə baxıb elə bir gözümün önündən lent kimi gedir. Özümə inanmıram ki, o şəhid olub. Azərbaycan torpaqları uğrunda qədər bütün şəhidlər qarşısında baş əyirəm. Onların ruhları şad olsun gərək. Vətən uğrunda gediblər, canları qurban veriblər. Halal olsun elə ölədə böyüdən valideynlərinə. Vətən işqi ilə böyüdüblər. Vətən ana deməkdir, ana vətən deməkdir. Əsil övlad üçün bu bəsdir hələ. Evin damı belə nə tərtib, çökək fasonu idi. Kirlər belə nə tərtib, yan almışdı, torpaq üstünə çürmürdü. Köhnə evlər idi. Köhnə evlər idi. Gedincə onu öz köməyi ilə təmirlədik zaddı. Qalan yerləri deyib, baba, sağlıq olsun, qaydanı təşkil edirəm fikirləməklə. Hər şey qaydasında var. Hələ bu söhbətlərlə gedən bir də ki, 23-də belə bir şey oldu. Nizam insanlı hərbi qulluqçulardan biri idi. Xidmətini Naxçıvandan başlamışdı, Naxçıvan Muxtar Respublikasından. Orada xidmət elədiyi müddətdən də bir neçə dəfə də komandirlər və komandan tərəfindən tərtif olunmuşdu. Burada da xidmət elədiyi müddətdə Nizam insanlı, işgüzar, hərbi qulluqçulardan biri idi. Döyüş zamanı bizim bölüm baş texnik idi. Biz irələdiksə o da texnikalarla, yəni avtomobil texnikalarla. Yəni bizim yanımıza gələndə düşmən tərəfindən atılan tər qurğu ilə texnikamızı vurulmuşdu. Həmin maşın içində şəhid olmuşdu. Baş İzir Nürmətov ailəli idi, Şuşa atası idi. Yəni ailəli olmağına baxmayaraq, yəni o heç vaxt döyüşdən, yəni irələnməkdən heç vaxt qırağa çıxmırdı, yəni çəkinmirdi bundan. Yəni heç onu fikirləşmirdi. Allah onun ailəsinə səbirirsin, Allah ballarını saxlasın. Özü kimi mərd, vətənpərvər, övladlar büyüsün inşallah. Oğlum üçün danışmağa çox çətindir mənim üçün. Mənim oğlum o qədər güclü, o qədər cəsur oğul olub o. Rayona oğul olub. Azərbaycana oğul olub, o qədər ağıllı oğlu idi, o qədər güclü oğlan idi. Şəhid olan vaxtında o gəlini hamilə idi, uşağını özü də görmədi, 2 həftəlik uşağı da var, qızı, 3 uşağı var özün üçün. Biri 10-cu 10 ildi, ikinci qızın 9 ildi, bir uşağın da, axırıncı uşağın da 2 həftədi. Ya ata qızını görməyib, qız da atasını görməyib. Böyük qız da xəstədir. Ortancı uşağı da xəstədi. Həmişə xəstə uşağı qucağında gəzirdi. Ora gedən vaxtın zəng eləyəndə həmişə deyir ki, mənim gözüm var. Mənim gözüm çıxır uşaq üçün. İlahə üçün deyirdi. İlahə görmək istəyir deyirdi. Gündə gündə o sözü deyirdi. Onun malcısı var deyir. Ancaq bu neçə yerləri aparmışıq. 8-9 dəfə İrana aparmışıq. 3-4 həkiminin yanında Bakıda olmuşuq. İldə-ildə olmuşuq. Heç nə
bize kömek olmadı. Yeniden isteyirdi bu dövüşten gelende deyirdi. Yeniden aparacağım deyip canını da evi de satıp uşağına malca etmek isteyirdi. O işten her defa gelende ben de derslerimi kurtarıp birlikte gezmeye gidirdi. Akşam vaktlerinde en çok biz Heydər Əliyev Parkı'na kadar gezip gelirdi. Bir de yolda danışıp gülüp eğlenirdi. Atam dedi ki, həmşe uca zirvede olacak, həmşe uca zirvede ol. Ayakçı okuyanda uca zirvede ve ardı dayı gelecek. Bax, mən sana bir sual verim. Bir iqid, bir qəhrəman, bir cəsur atanın evladı olmaq nə deməkdir sənin üçün? Mənim üçün üzüntülüdür, amma şəhidlik zirvəsi böyükdür, düzdür. Amma bir atanı itirmək. Ata dərdi ilə vətən dərdi də eyni şeydir. Atam həmişə deyirdi ki, böyəndə hərbiçi olasan və torpaqlarımızı düşmən əlindən alasan. Amma hərbiçilərimiz o torpaqları işğaldan azad elədi. Mən atamla çox fəxr edirəm ki, mərd, qoçaq, igid bir də cəsur olub. Mənim kimi atasını itirən uşaqlar çoxdur. Mən ona, atalarına Allah rəhmət eləsin. Qazilərə də Allah şəfə ailəsin. Qardaşım Nurmət Oçoban Nazıddinoğlu Qusarovun Cibir kəndində də olub. Orta məktəbi həmin kənddə bitirib, əskərlik xidmətini başa vurarak 2 il əskərlikdə, yəni hərbi dəniz qüvvələrində qulluq edib. Əskərlikdən sonra öz xoşlu könüllü olaraq hərbi komissarlıq tərəfindən orduya yazılıb, gizirlik kursları oxuyub, başlayıb vətənə xidmət etməyə. 16 il xidmət edib qardaşım. Bu 16 ilin 10 ilini Naxçıvan Muxtar Respublikasında xidmət edib. Naxçıvan Muxtar Respublikasında xidmət dövründə uğurları çox olub. Orada əskərlik xidmət, öz hərbi xidmət dövründə olurdu ildə bir dəfə məzuniyyətə gelirdi. Hər gələndə yəni məzuniyyətdə ola-ola buna zəng gəlirdi ki, öz əskərlik tərəfindən yoldaş daşına, yoldaş gizir, bəs tez qayıt, sizin üçün darıxırıq. Yəni, xidmət dövründə öz hörmətini qazanmışdı. Yəni, əskərləri əskər kimi yox, öz qardaşı kimi baxıb orada. Hal-hazırda da orada zənglər gəlir. Baxmayaraq ki, şəhid olub. Hal-hazırda da ki, orada zənglər gəlir. Deyir ki, biz inanmırıq. Çoban şəhid ola, çoban yaşayır. 10 ildir Naxçıvanda xidmətindən sonra qayıdıb Qusar rayonuna, öz doğma rayonunda xidmətliyib başlayıb. 6 il Qusarda xidmətliyib. Öz xidməti dövründə qazandığı uğurlar göz qabağındadır. 4 medal qazanıb. 10 il qüsursuz xidmətə görə, 15 il qüsursuz xidmətə görə, Silahlı Qüvvələrinin 90 illiyi, Silahlı Qüvvələrinin 95 illiyi medalları qazanıb. Və bundan əlavə neçə-neçə fəxri fərmanlar var. Bu döyüşlərə gələndə, aprel döyüşlər dövründə qardaşım ön xəttə olmasa da, gedib oraya, hərbi hissə kimi gedib oraya və orada onlara necə lazım oldu, öz köməkliyini göstərib. Qayda 2-ci Vətən müharibəsinin dövründə, sentyabr 27-sindən başlayan bir müharibədə qardaşım ilk gündən vuruşub orada, düşmənə qarşı. Öz torpaqlarımızı azad olsun deyə vuruşub. Oktyabr 23-də şəhidlik zirvəsində ucaldı. Şəhidlik zirvəsində ucalmamışdan qabaq Füzulidə olub, Xocavənddə olub, Zəngilan, Qubadlı, Cebrail bu ərazilərdə döyüşüb. Axırıncı 22 oktyabrda Xocavənd istiqamətdə şəhid olub. Baş gezir idi, kəşfiyyatçı idi. Ölümündən sonra da qardaşıma vətən uğrunda bir də Şuşa medalı ilə təltif olunub.
Kim ki salamatdır, hamısı salamat eləsin. Şəhidlərə Allahdan rəhmət, yaxınlarına səbir diləyirəm.